Sumqayıtın 50-yə yaxın küçə və prospektində xüsusi kimyəvi maddələrlə əlavə gücləndirilmiş dezinfeksiya işləri aparılıb. Sumqayıt şəhər icra hakimiyyətinin tabeliyində olan kommunal xidmətlər tərəfindən texnikalar vasitəsilə şəhərin küçələrinə yuyulması davam etdirilib. Dezinfeksiya tədbirlərinə Daxili İşlər Nazirliyinin daxili qoşunlarının xüsusi texnikaları da cəlb olunub. Bildirək ki, hər gün yaşayış binalarının həyətlərində, giriş bloklarında, lift kabinlərində, pilləkən marşlarında, konteyner meydançalarında və sakinlərin daha çox istifadə etdiyi yerlərdə kommunal və digər aidiyyatı qurumlar tərəfindən dezinfeksiya edici tədbirlər həyata keçirilir. Şəhərimizin bütün küçələri hər gün dezinfeksiya növbəli şəkildə, istirahət günləri, 6-cı bazar günləri isə daha ciddi. Hətta daxil qoşunların maşınları cəlb etməklə da bütün küçələr əsasən dezinfeksiya dərmanlanır. Eyni zamanda bulvarın açılmasının bulvarın özündə dezinfeksiya işləri aparılır. Binaların zirzəmləri, blokları, liflər hər gün xüsusi mayələrlə silinir, təmizlənir. Şəhərdə karantin qaydalarına qeyd şərtsiz əməl olunur. Bununla əlaqədar polis idarəsinin əməkdaşları gücləndirilmiş iş rejimində çalışır. Yol patrol xidmətinin əməkdaşları tərəfindən də sürücülərin icazələri yoxlanılıb. Sürücünün yanında əyləşən sərnişinlərə arxa oturacaqlarda əyləşmələri tövsiyə olunub. Maskalardan istifadə etməyənlərə maskalar təqdim edilib. İctimai nəqliyyatda da profilaktiki söhbətlər aparılıb, sərnişinlərə maskalar paylanılıb. Bilməli olan maskasız sərnişinlər avtobusa buraxılmasın. Bu həm onların sağlamlığı, ailəcədən xalqımızın sağlamlığı üçün vacibdir. Artıq şəhərimizdə aktivlərdə kifayət qədər maskalar satılır, alsınlar, istifadə eləsinlər. Gələcəkdə bir alınan maskasız sərnişin olması sizin barədə ciddi tədbir görəcək. İndi bugün tərəfimizdə maskası olmayan sərnişinlərə yenə maska paylanıldı. Çalışın, gələcəkdə bir alınan olmasın. Onu da bildirək ki, Sumqayıtda dezinfeksiya işləri mütəmadi olaraq davam etdirilir. Bunun üçün Gigiyena və Epidemiologiya Mərkəzinin əməkdaşları və mənzil kommunal sahələri gücləndirilmiş iş rejimində çalışırlar.